2020-ci il sentyabrın 27-sindən etibarən işğal olunmuş əraziləri düşməndən təmizləməyə başlayan Azərbaycanın sürətli əməliyyatları qarşısında düşmən tab gətirə bilmədi. Kənd və şəhərləri bir-birinin ardınca azad edən Azərbaycan ordusunun şah əsəri Şuşa əməliyyatı oldu. Bu və digər əməliyyatlar ilə ordumuz müasir müharibə strategiyasından istifadə etməklə dünyaya hərb elminin yeni dərsliyini bəxş etdi. 44 gün ərzində ordumuz hər reliefdə necə döyüşmək lazımdır suallarına ətraflı cavab verdi. Müasir texnologiyalar, yüksək dəqiqlik, operativ qərar qəbul etmə öz sözünü dedi. Azərbaycan 44 günə düşməni məhv edərək 10 noyabrda əks tərəfi kapitulyasiya imzalamağa məcbur etdi. Prezident, ordu, xalq birləşərək dəmir yumruqla 30 illik problemi həll etdi. Zəfər paradında Azərbaycana daim mənəvi siyasi dəstək olan Türkiyənin varlığı bir millət, iki dövlət ideyasının sarsılmaz olduğunu bir daha sübuta yetirdi. Düşmənin yandırılmış və qənimət olaraq ələ keçirilmiş yüzlərlə texnikası paradda nümayiş olunmaqla dünyaya bir daha göstərildi ki, erməni ordusu tam məhv edilib. Azərbaycan şəksiz qalibdir və bir dəfəlik Qarabağ Azərbaycandır. Düşünmək olardı ki, belə müharibədən çıxan Azərbaycan pauza götürərək yalnız post-müharibə dövrünün problemlərini həll edə biləcək. Elə dünya ekspertləri də bunu gözləyirdi. Lakin, Ali Başkomandanın işğaldan azad olunan torpaqlara səfərləri və bu ərazilərdə verdiyi bəyanatlar tam əksini göstərdi. Yavaş-yavaş aydın olurdu ki, ölkə prezidentinin Azərbaycanla bağlı planlarını həyat keçirmək üçün ilk olaraq Qarabağ məsələsi həll olunmalı idi. Həll olundu da. Prezidentin çıxışlarından sezilirdi ki, regionda yeni iqtisadi mərhələ başlayır. Azad ərazilərdə ilk günlərdə mina təmizləmə əməliyyatları həyat keçirilməyə başladı. Məqsəd yeni yolların tikilməsi və aeroportların inşası idi. Bununla paralel, Naxçıvanı Azərbaycana birləşdirəcək və Türkiyəyə keçəcək dəmir və avtomobil yolu ilə bağlı strategiya müəyyənləşməsi onu göstərirdi ki, Azərbaycan gözləmə mövqeyində durmayacaq. Türkmenistanla birlikdə Xəzərdə olan qaz yataqlarının istismarı və ilin sonunda Cənub qaz dəhlizi ilə bağlı Azərbaycan qazının Avropaya ötürülməsi bir daha gücümüzü göstərdi. Yaşat və Qarabağ Dirçəliş Fondunun yaradılması, müharibədən əziyyət çəkən şəhid və qazi ailələrinin, eləcə də azad ərazilərin yenidən bərpası ilə bağlı məsələlərin həllinə yönəldi. Şəhid və qazi ailələrinin iş və mənzillərlə təmin olunması, yaralıların müalicəsi Yaşat Fondunun prioritetinə çevrildi. Ali Başkomandan durmadan işğaldan azad olan ərazilərə səfərlərini davam etdirir və hər dəfə olduğu yerlərlə bağlı tapşırıqlar verir. Böyük qayıdış planının həyat keçirilməsi üçün sürətlə ərazilərin minalardan təmizlənməsi prosesi davam edir. Minalardan təmizlənmiş ərazilərin bir hissəsi artıq əkilməyə başlayır. Ölkə prezidentinin Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlərlə bağlı imzaladığı sərəncam yaxın 10 il üçün ölkəmizin strategiyasını müəyyənləşdirir. Müharibədən qalib çıxan Azərbaycan yeni mərhələyə qədəm qoyur və 4-cü sənaye inqilabının tezliklə Azərbaycanda həyata keçməsi üçün addımlar atılır. İnvestisiya holdinginin yaranması və bir sıra dövlət şirkətlərinin bura cəlb edilməsi, ələxüsus da işğaldan azad olunmuş ərazilərdə alternativ enerji mənbələrinə xüsusi diqqətin ayrılmasının nəticələri özünü çox gözlətməyəcək. Cəmi 100 gün. Müharibədən 100 gün keçməsinə baxmayaraq, Azərbaycanın belə iqtisadi layihələrə qol qoyması bir daha onu göstərir ki, prezidentin düşünülmüş strategiyası iqtisadi dirçəlişə yönəlir. Qarabağ Azərbaycan və dəmir yumruq ilə başlayan bu mega layihə biz birlikdə güclük ilə davam edir. Biz bu torpaqlarda əbədi yaşayacağıq.